İran zonasında bizim vicdanımız bu yerde, bu şer istikametinde eramızdan evvel ikinci asra ait olan kabristanlık mevcuttur ki, həmin kabristanlığında ilk dəfə üzə çıxaran Fransız alimi Jacques de Morgan olmuştur. 1890-cı ildə apardığı tədqiqatlar nəticəsində orada çıxarılan həmin tarixi əşyalar hal-hazırda Fransa'da Paris'in Saint-Germain Müzeyində saxlanılır. Jacques de Morgan nəinki bizim veri qəbristanlığında, hətta bizim bu qonşu kətlər olan Sionidə, ondan sonra Hamarat kəndində, Lerikin Monliga kəndində, bir sıra başqa kətlərdə yığılan bütün əşyalar, tarixi əşyalar aparılıb Saint-Germain Müzeyində saxlanılır.